Yoldaşım Sultanov İnqilab Qarabağəlli, birinci qrup Qarabağəllidir. Onun xəstəliyi ilə əlaqədar olaraq sizin kanala müraciət eləmişəm. 25 ildir Qarabağəllidir, xəstədir. Yəni öz imkanlarımız dairəsində müalicə elətdirmişik. 3 il olar ki, hepatit B-yə tutulub. Yəni onun da müalicələri güclü gedir. Heç cürə imkan eləyib onun müalicəsini elətdirə bilmirəm. Yəni yazmışıq, çox yerlərə müraciət eləmişik onun xəstəliyi haqqında. Onlar da bizi dövlət xəstəxanasına Semaşqaya yollayıblar. Orada müalicələri gedib, onlar da bizə deyirlər ki, yəni ki bizim gücümüz çatanı xəstəxanaya verilən dərmanları sizə veririk. Mən də heç cürə mümkün deyil ki, onun xəstəliyinin dərmanları çox baxadır, ala bilmirəm. Yəni bir müddət qohum əqrəbə kömək elədi, onun müalicəli dərmanlarını elədi. İndi ciyar dəyişməlidir bunun. Ciyar tam öz fəaliyyətini dayandırıb, yoxsa? Tam dayandırmayıb, yəni qaraciyər tam dayandırmayıbdır. Yəni indi güman var ki, həkim dedi ki, əgər imkan varsa, qaraciyəri mütləq dəyişilməlidir bunun. Bəs dəyişilməsə çıxış yolusu yoxdur bunun da. Qaraciyərin müəyyən hissəsi də bilir. Müəyyən hissəsi, hə, məhv elifdir virus. Bir məsələnin münasibətinizi bildirmək istəyirəm. Yəni siz dövlət orqanlarının hara müraciət edirsiniz rəsmi şəkildə? Rəsmi şəkildə, yazılı şəkildə eləmişik. Mehriban Əliyevəyə məktub yollamışıq. O da Səhiyyə Nazirliyinin üstünə yollayıbdır ki, Qarabağ əhli məsələsini həll eləyib. Onlar da bizim öz rayonumuzda Tərtər rayonunun icra başçısının üstünə yollayıblar ki, sizin Qarabağ əhlinə orada köməkli yeriyib. O da bizi göndərib rayonun öz xəstəxanasına. O xəstəxanada da deyir, mənim imkanım yoxdur, gücüm çatan dərmanlarım budur, bunlardan başqa yoxdur. O da bizə napravlenə verib, göndərib Semaşqaya. Semaşqada nə, belə, cüzi miqdarda da müalicə olunur. Yəni, hepatitə qarşı heç bir müalicə getmir. Cüzi miqdarda vitamindir, nəm nədir, sağ olsunlar, yaxşı həkimləri var, mən demirəm. Onların hesabına yaşayıb, amma ki, viruslə əlaqədar olaraq bizə heç nə eləmirlər, köməkli eləmirlər. Bəs bunun müalicəsi xaricdə mümkündür, yoxsa Azərbaycan daxilində də mümkündür? Azərbaycan daxilində də, Neftçilər xəstəxanasında da mümkündür ciyər dəyişmək. Bir də Türkiyədə də göndərə bilərlər, yəni müalicə eləmək olar. Ancaq mənim elə imkanım yoxdur ki, yəni bir Qarabağ əhli, 30 ildir Qarabağ əhlidir, bu adamı nə evlə təmin edirlər. Müraciət eləmədiyimiz yer yurt qalmayıbdır. Uçilət desəm verəcəm, 7 baş külfətəm qalmışam kirələrdə. Ondan da keçirəm, heç bir yoldaşım sağ olsun, müalicə olsun. Yəni, hansı dövlət orqanlarına müraciət eləmək istəyirsiniz ki, sizin bu səssizə səs versinlər? Və yaxud da nə Azərbaycan xalqının imkanı kəsimlərindən? Nə imkanı şəxslərdən, hamısından, xahiş edirəm. Vətən uğrunda canını qoyubdur. Yəni, orada tapıb bu xəstəliyi, o vaxt o döyüş zamanının qaraciyər təmiz dağılmışdır. O vaxtdan tutubdur, yəni bu indi də biruzə verir xəstəlik getdikcə. Yəni, problemi çoxdur bunun. Bir dənə ən çox güclü olan bu qaraciyər problemidir. Mən də bütün imkanlı şəxslərdən, qeyrətli olanlarımızdan xahiş edirəm ki, mənim yoldaşıma kömək eləsinlər. Bəs yoldaşınızın da bu familiyasını əvvizəyəm? Sultanov İnqilab Həmidov. Tərtər rayonundan sonra? Tərtər rayonun Dəmirçilər kənd sakinidir. Rayonda da kirədəyəm, ev üçrətindəyəm. Hər dəfə ləngitdilər, saldılar geri ki, ay verəcəyi, evlə təmin eləyəcəm. Yəni siz neçə illərdir ki, Tərtər rayonunda kirədə məskunlaşmışsınız? Öz şəxsi eviniz yoxdur? Yox, yoxumdur. Torpağım var idi, onu da satdım malicəsinə görə. İmkanım yoxdur, heç bir imkanım yoxdur. 30 ildir malicə olunur bu insan. Bu xəstəlik onda əvvəldən həkim deyir, o vaxtdan düşübdür. Bu 3 ildə bürüzə veribdir. Bu müalicə nə qədər vəsait tələb edir? Yəni təxmini bilirsinizmi ki, hansı çevrədə? Təxmini 50 min manat pul istəyirlər. Donor özümüzdən olsa 50 min manat pul istəyirlər. Sırf əməliyyatına 50 min manat? Hə, 50 min manat pul lazımdır. Amma donor özümüzdən olsa? Donor özümüzdən olsa 50 min manat. Mənim demək istədiyim bir sözdür ki, mənim bütün Azərbaycan xalqından, qeyrətli olanlarından xahiş edirəm. Yalvarıram onlara, kömək eləsinlər, yoldaşımı qoymasınlar ölməyə. Bəs dövlət orqanlarından necə, yəni prezident aparatından deyək, yəni Səhiyyə Nazirindən deyək, bu cür, bu tipi orqanlardan, yəni əhalinin sosial müdafiə fondundan deyək? Deyilə, hamısından köməkli istəyirəm. Kimin imkanı var? Lab Səhiyyə Nazirinin imkanı varsa, mənim yoldaşıma kömək eləsinlər.
Mehriban xanıma məktub yazmışıq. İndi telegrama da vurub yoldaşım 5 dəfə 6 dəfə telegrama vurub. İndi bəlkə də Mehriban xanımın heç xəbəri yoxdur, oturanlarda da günah. Yazırlar, göndərirlər, baxan yoxdur. Mən onun bir dərmanını alıram, Revalayt dərmanı atma. 1400 manat alıram onu hər ay mən. Bir dərman. Bir dərman. Mən nə qədər qardaş, bacı kömək eləyər. İmkanım yoxdur heç cürə. İndiyə necə gəlmişəm, indən belə eləyə bilmirəm. Gücüm çatmır. İmkanım yoxdur. Daha önce bir, onun ölümünü oturup gözlüyor. Onun özünün haberi yoxdur ki ölür ama biz bilirik. Dözə bilmirəm. Ona göre de da durup gelmişim ben. Hiç özü razı olmazdı ki ben gelip kimesem razı yetiyleyim. Bir deyinir. Ölende de koyun ölürüm ben.